Paytaxtın Xəzər rayonunda 1995-ci il təvəllüdlü Amil Hikmətoğlu Cahangirov və onun atası 1970-ci il təvəllüdlü Hikmət Əlhüseynoğlu Cahangirov bıçaqlanıb. Hadisənin bəzi detalları məlum olub. Xəsarət alanların qohumu Zaur Kərimovun sözlərinə görə qonşular arasında mübahisə toyda yaranıb. Toydan sonra Amil və atası evlərinə gediblər. Daha sonra onları söhbətə çağırıblar. Gələnlər özləri ilə bıçaq gətiriblər. Atasına, yəni qudama 3, Amili isə 6 bıçaq xəsarəti getiriblər. Yaralılar xəstəxanaya yerləşdiriblər. Həkim Vasif Məmmədov bildirib ki, hər iki xəstə dərhal əməliyyata alınıb, hazırda vəziyyətləri ağır stabildir.